Həccin hər bir ayini İbrahim Peyğəmbərin imtahanları ilə bağlıdır. Hər il milyonlarla insan İbrahim Peyğəmbərin izindən gedərək Kəbəni təvaf edirlər. Səfa və Mərvə arasında qaçır, şeytana daş atırlar, qurban kəsirlər. Bunların hamısı bir Peyğəmbərin həyat hekayəsidir. Bütün bu ayinlər 1000 illər əvvəl baş vermiş hadisələrin bir davamıdır. Allahın əmri ilə İbrahim Peyğəmbər həyat yoldaşı Hacər və yeni doğulmuş İsmaili Fələstindən götürüb, həmin vaxt səhradan ibarət olan Məkkəyə gətirdi. O zaman Məkkədə nə su, nə insan yaşayışı, nə də əkin sahəsi var idi. İbrahim ailəsini Zəmzəm quyusunun indiki yerləşdiyi ərazidə qoydu və oradan ayrıldı. Hacər narahat halda soruşdu: "Ey İbrahim, bizi bu çətin yerdə tək buraxıb hara gedirsən?" İbrahim sustu. Hacər yenidən soruşdu: "Bu Allahın əmridir?" İbrahim başını tərpədərək təsdiqlədi. Hacər dərhal səbr edib dedi: "Əgər bu Allahın əmri ilədirsə, o bizi qoruyacaqdır." İbrahim ailəsindən uzaqlaşandan sonra dua etdi: "Ey Rəbbim, mən ailəmi sənin müqəddəs evinin yanında bitki bitməyən bir vadidə yerləşdirdim ki, namaz qılsınlar. Sən insanların qəlbində onlara sevgi yarat və onları roziləndir ki, sənə şükr etsinlər." İbrahim ayrıldıktan sonra Hacər və körpə İsmail tək qaldılar. Yanlarında olan az miqdarda su və yemək tükəndi. İsmail susuzluqdan ağlamağa başladı. Hacər isə su tapmaq üçün ətrafda qaçmağa başladı. O Səfa təpəsinə qalxdı, sonra Mərvə təpəsinə qaçdı. Hacər bu iki təpə arasında 7 dəfə qaçaraq su axtardı, amma heç nə tapmadı. Tam ümidsiz halda İsmailin yanına qayıtdıqda gördü ki, İsmail ayaqları ilə yeri qazıyır və oradan su çıxır. Hacər tez suyun üstünə qum yığdı ki, axıb getməsin və dedi: "Zəmzəm." Beləcə Zəmzəm suyu Allahın möcüzəsi olaraq yerin altından çıxdı. Bu hadisə Səfa və Mərvə arasında səy etmənin başlanğıcı oldu və həcc ayinlərinin vacib hissəsinə çevrildi. O gündən etibarən Zəmzəm adlanan bu quyunun çıxmasından sonra həmin məntəqənin üzərində quşlar uçmağa başladı. Oradan xeyli aralıda yaşayan Cərhəm qəbiləsi quşların uçuşundan su tapıldığına əmin oldu. Onlar xeyli gəzdikdən sonra gəlib Hacərlə İsmaili gördülər. Bundan sonra Cərhəm qəbiləsi çadırlarını Zəmzəmin ətrafında qurmağa başladılar. Artıq Hacərlə İsmail tənha deyildilər. İllər sonra İbrahim Məkkəyə qayıtdıqda İsmailin artıq böyüdüyünü və bu çətin səhrada yaşamağa alışdığını gördü. Allah İbrahimə əmr etdi ki, oğlu İsmail ilə birlikdə Kəbəni inşa etsin. Onlar birlikdə ilk olaraq yerin altına bastırılmış təməl daşlarını çıxardılar və sonra Kəbənin divarlarını qaldırmağa başladılar. Qur'an-ı Kərimdə bu hadisə belə qeyd olunur.